Maraqlı bir sujetimiz var. Deyirlər ki, bu xəstəliyə tutulanlar taxıl çörəyi yeyə bilmirlər. Çölyak xəstəliyi qəribə xəstəlikdir. Gəlin, baxaq, görək nə məsələdir bu ümumiyyətlə necə olan şeydir. Gündə bir şey eşitirsən, qulaq kar olar deyirlər. İndi çölyak xəstəliyi ilə danışacaq. Buğda, taxıl kimi məhsulların orqanizmimizə faydası ilə bağlı məlumatları hər zaman eşitmişik. Amma bəzən tərkibində qlüten olan buğda, çovda və arpa kimi dənli bitkilərin qəbulu nazik bağırsaqda iltihaba səbəb olur. Belə qidalara qarşı həssaslıq yaşayan insanlar çölyak xəstəliyindən əziyyət çəkirlər. Bu xəstəlik müxtəlif simptomlarla özünü biruzə verir. Tərkibində qlüten maddəsi olan qida məhsullarına qarşı orqanizmdə, bağırsaqlarda bir toksiki allergik reaksiya baş verir və bağırsağın iç divarı zədələnir. Bu da çox ciddi əlamətlərlə özünü göstərir. Onlarda qan azlığı əmələ gəlir, dəmir çatışmazlığı əmələ gəlir, kəskin ağrılar, qəbizlik, ishal, ürək bulanma, köp, şişkinlik qarında həddən artıq bu kimi əlamətlərlə özünü göstərir. Çölyak xəstələri istehsal edilən qidaların tərkibində qlütenin olmamasına diqqət etməlidir. Bəzi dərman preparatlarında da ola bilər. Yəni, hər istifadə etdiyi məhsulun tərkibinə baxıb, qlüten varmı, yoxmu, buna diqqət etməlidir. Çölyak paneli deyilən bir analiz var. Burada xüsusilə də toxuma transqlutaminaza antikoru deyilən bir analizlə yoxlanır. Tam təsdiqlənməsi üçün endoskopiya edib, incə bağırsaqdan biopsiya alınıb, histoloji müayinəyə göndərilməlidir. Diaqnoz dəqiqləşəndən sonra həkim qastroenteroloqun yazdığı müalicə ilə yanaşı yemək rasionu yenidən tərtib edilməlidir. Əsasən də çəki atmaq istəyən xanımlar sosial şəbəkə səhifələrindən tərkibində kifayət qədər qlüten olan taxıl, yulaf tərkibli qidalar olan reseptləri götürüb istifadə edirlər. Əgər çölyak xəstəliyi varsa, bu məhsullardan ömürlük imtina edilməlidir. Çox ciddi fəhriz proqramı olur və bütün qlütenli qidalar rasiondan çıxarılır. Bəzən olur ki, çölyak xəstəliyi zamanı anemiyalar baş verir. Bu zaman qırmızı ət menyu da olmalıdır, qaysi çaşmazlığı olur, pasiyent balanslaşdırılmış qidalanmalıdır, süd məhsulları olan qidalar, ümumiyyətlə tərəvəzli qidalara üstünlük verilməlidir. Həkimin sözlərinə görə, qlütenə qarşı həssaslığı olanlar əsasən də internet üzərindən çəki atmaq üçün hazırlanan pəhriz reseplərinin istifadəsindən qaçınmalıdırlar. Bu cür pəhriz rasionundan istifadə etmək çölyak xəstələri üçün ağır nəticə verə bilər. Tərəvəzli məhsullara üstünlük verilməlidir. Qırmızı ət, südlü məhsullar, eyni zamanda internetdə yayılan, geniş yayılan o pəhriz reseptləri ki var, onlardan uzaq durmaqda fayda var. Bu cür çölyak xəstəliyi olanlara qarşı təhlükədir, deyir ekspertlər.